Ürəkdə köy texniki olaraq sadə bir ifadə ilə ürək vurğuları arasındakı səsdir. Əsasən yeni doğulmuşlarda rastlanan və valideynləri narahat edən ürəkdə köy bəzən zərərsiz, bəzən də hər hansı bir ürək xəstəliyi ilə bağlı yarana bilər. Köy hər hansı bir xəstəliyə işarət edə bilər, yaxud məsum ola bilər. Kardiyolog Günay Məmmədova deyir ki, bəzən ürəkdə küyün yaranma səbəbi qan azlığı ilə bağlıdır. Ürəkdə küylər həm funksional küylər deyil, dediyimiz məsum küylər var, yəni ki, heç bir əhəmiyyət kəsb eləmir. Digər küylər isə var patoloji küylər, yəni hər hansı bir xəstəliyin səbəbindən yaranır. Məsələn, qapaqlarda, hər hansı bir problemlər olsun və yaxud anadan gəlmə ürək qüsurlarına dəlalət edir. Digər tərəfdən də var funksional küylər dediyimiz, yəni heç bir qorxusu olmayan, qan axını uşaqlarda daha çox qan axını sürətli olduğundan, ürək döyüntüləri, yəni yetkin insanlardan daha çox olduğu üçün uşaqlarda funksional küylər rast gəlinir. Yəni bunun heç bir qorxulu tərəfi yoxdur. Buna masum küylər deyilir də, yəni. Ona görə amma əgər uşaqda hər hansı bir küy işidlərsə, mütləq daha irəli müayinələr aparılmalıdır. Məsələn, ekokardiografik müayinə aparılıb, küyün səbəbi tapılır. Yəni, orada artıq biz ard edə bilirik ki, patolojidir və yaxud da funksional küylərdir. Son zamanlar qəfil ürək tutmaları ilə keçinən insanların sayı kəskin artıb. Kardiyoloq bildirir ki, bunun səbəbi damarda tıxanıqlıqdır. Tıxanma tədricən gizli, güclü, ağrısız başlaya bilir və illərlə davam edə bilər. Xolesterin mübadiləsinin pozulmasından yarana bilir. Buna gətirən səbəblər, məsələn, tütündən istifadə, alkoqoldan həddinə ziyadə istifadə, rejimsiz həyat tərzi, hipodinamik, yəni aktiv olmayan həyat tərzi, fiziki hərəkət məhduddur bəzi insanlarda. Məsələn, daim maşından istifadə olunur. Gündə ən azı 10 kilometr sağlam şəxslər yeriməlidir. Xəstə şəxslər isə 4-5 kilometr minimum yeriməlidir. Gündə 5 dəfə tərəvəzlə qidalanma. Məlumdur ki, son vaxtlar uşaqlar arasında istər böyük fast food yeməkləri daha geniş vüsət almışdı və bunların hamısı orqanizmdə rejimsiz qidalanma, rejimsiz yuxu, maddələr mübadiləsinin pozulmasına gətirib çıxardır ki, bunlardan da ən əsasında xolesterin mübadiləsinin pozulmasıdır. Ürəyin əsas tac damarlarından birində daralma olarsa, bu ölümə bərabərdir. Mütəxəssislər bildirirlər ki, ürək xəstəliyinə aid küylər və xəstəliyin digər əlamətləri diaqnoza köməkçi olur. Körpəniz dərisindəki rəng dəyişikliyi, tənəffüsü və qidalanma çətinlikləri baxımından müşahidə altında olmalıdır. Əgər eşitdiyimiz günahsız küy isə heç bir müalicə və təqibə ehtiyac duyulmaz, belə küylər adətən 8 yaş ərəfəsində öz başına düzəlirlər. Şahnum Qasımova, Səbih Mustafayev, SV Xəbər.